Əlinizdə ləkələr var, onda diqqətli olun. Bu ləkələr hansı daxili xəstəliklərdən xəbər verə bilər? Yuxusuzluq dəri xəstəlikləri kimi bir problemə gətirib çıxararmı? Qüsursuz üz dərisinə sahib olmaq istəyənlər suallarımızı peşəkar həkim kosmetoloq Xarigə Quliyeva cavablandıracaq. Yaz fəslində dərimiz daha çox bolluq tələb edir. Bu fəsildə dərimizdə bir çox problemlər yaranır. Ləkə problemi, akne və çivzələr, quruluq, yağlılıq kimi problemlər bu fəsildə rastlanılır. Əgər sizdə də bu problem varsa, verilişimizi qaçırmayın. İstənilən kosmetik problemin həlli ilə bağlı suallarınızı mütəxəssisimiz cavablandıracaq. Yaşamaq gözəldir, hər birinizi gözləyəcəyik.